Gəncədə də ölmə faktı qeydə alınıb. Şəhərin Məsəti qəsəbəsində yaşayan 41 yaşlı Tural Mehdiyev bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Ona tibbi yardım göstərilib. Vəziyyəti orta ağırdır. Zərər çəkənin dediyinə görə onu şəxsi münaqişə zəminində tanıdığı şəxs döyüb. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Xəstənin üzərində sağ gicgah nahiyəsində əzinlik və çapılmış yara aşkarlanıb, müayinə olunub. Xəstə hal-hazırda şöbədədir, müayinə davam etdirilir, ümumi vəziyyəti stabildir.